Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Milli Az Dünyanın Nüfusu ve Məşhur Ulduz Falları Portalları Horoskopi ve Astrologiya istinaden bugünün horoskopunu təqdim edir. Koç Bürcü, günün ilk yarısından itibaren məhsuldar işlemeye çalışın. Mürəkkəb bir mənalı olmayan işlerin öhdəsindən gələ bilərsiniz. İşdə rəhbərliklə təmaslarda, həmkarlarınızda münasibətlərdə sayıq olun. Kobudluq etməyin. Günün ikinci yarısında şəxsi münasibətlərdə yarana biləcək anlaşılmazlığı aradan qaldırın. Sevdiyiniz insanın tələblərini nəzərə alın. Laqeyd insan təsiri bağışlamayın. Axşam saatlarını özünüzə həsr edin. Buğa bürcü. Bol şanslar və imkanlar vəd edən gündür. İntuisiyanızı işə salın. Cari işlerin ve rutin meselelerin öhdəsindən gelmek için bir qədər qətiyyətli olmalısınız. İradeli ve ötkəm olun. İşlerinize kenar müdaxilelere imkan vermeyin. Günün ikinci yarısında çalıştığınız kollektivdə işlediğiniz məkanda münasibetlerin harmonik olmasına can atın. Değer verdiğiniz insanla ünsiyyətinizdə çətinliklər, soyuqlaşma yarana bilər. Problemleri danışıqlarla həll etməyin tərəfdarı olun. Əkizlər hadiselerin axarı ve prosesler əhvalınıza da təsir edəcək. Həllini gözləyən məişət problemləri var. Maliyyə öhdəliklərinizi unutmayın. İşdə və münasibətlərdə soyuqqanlı olun. Günün ikinci yarısında əsas məqsədi seçərək ona doğru dayanmadan irəliləyin. Saatlar keçdikcə emosional fon qaydasına düşəcək. Əhvalınız yaxşılaşacaq. Axşam saatlarında qohumlarınızdan və dostlarınızdan xoş xəbərlər alacaqsınız. Xərçəng bürcü. Yaxın ətrafınızdakı insanların maraqlarının sizin mənafilərinizdə ziddiyyət təşkil edəcəyinə hazır olun. Fəaliyyətinizdə qarşı tərəfin istəklərini də nəzərə alın. Egoizm işlərin ziyanlıdır. Günün ikinci yarısında vahid layihə çərçivəsində öz maraqlarınızı qoruyun. Sadəlöf olmayın. Təklifləri ciddi şəkildə dəyərləndirmədən qərar verməyin. Tanımadığınız insanların məsləhətlərinə əsaslanmayın. Axşam saatlarını sevdiyiniz insanla birgə istirahətə həsr edin. Şir bürcü. Günün ilk yarısından etibarən intensiv işləməli olacaqsınız. Bununla belə güvənizini və imkanlarınızı olduğundan artıq sayaraq həllini bacarmayacağınız problemin çözümünü vəd etməyin. İfrat intellektual və fiziki yüksəhətinizdə problemlər yarada bilər. Günün ikinci yarısında boş vədlərə aldanmayın. Dostlardan birindən yaxşı xəbər alacaqsınız. Tələskənliyə yol verməyin, iradəli olun. Bəzi məsələlərdə inandığınız insanların dediklərinə qulaq asaraq davranmaq daha yaxşıdır. Axşam saatlarını sevdiyiniz məşğuliyyətə həsr edin. Rüz bürcü. Günün ilk yarısından bütün işleri planlaştırmaya çalışmayın. Proseslerin məcrası gözləntilərinizi alt üst edə bilər. Çətin vəziyyət sizi ruhdan salmamalıdır. Əhvalınızda stabillik yoxdur. Günün ikinci yarısında agresiv davranmayın. İşdəki problem barədə rəhbərliyə məlumat verməzdən əvvəl şəraitin təfsilatları haqqında informasiya toplayın. Rəsmi qurumlara müraciət üçün əlverişli zaman deyil. Axşam saatlarında köhnə dostla görüş qonağın gəlişi istisna deyil. Tərəzi bürcü. Ailə və məişət qayğılarının öhdəsindən asanlıqla gələ bilərsiniz. Fəaliyyət arealında qayda yaradın. Planlarınızı nizamlayın, ide fikslərə aldanmayın, illüziyaları həqiqət saymayın. Təmir və köçə başlamaq fikriniz varsa, daha münasib zamanı gözləyin. Günün ikinci yarısında sizdən pulu və güclü insanla mübahisə etməyin. Daha ustalıqla fəngir şəkildə qisas almaq olar. Maliyyə məsələlərində yüz ölçüb bir biçin. Yaxınlarınızla təmaslar əhvalınızı yaxşılaşdıracaq, müsbət emosiyalar bəxş edəcək. Əqrəb bürcü. Günün ilk yarısında planları dəqiqləşdirəndən sonra fəaliyyətə başlayın. İşləriniz arasında ən maraqlısını seçərək onu prioritetə çevirin. Vəzifə səlahiyyətlərinin icrası ifrat çətinliklər yaratmayacaq. Günün ikinci yarısında ənənəvi adət etdiyiniz sxemlərin çərçivəsindən kənara çıxmayın. Müzakirələrdə, danışıqlarda, ümumiyyətlə, ünsiyyətdə ikiyüzlülük etməyin. Belə də sizi anlayacaq, sayğı bəsləyəcəklər. Oxatan bürcü, praktik olun, pragmat davranın, pulunuza qənaət edin. Qara gün üçün yığdığınız pulları mənasız işlərə, gərəksiz əşyaların alınmasına sərf etməyin. Sabahı düşünün, çünki maliyyə stabilliyi hər an pozula bilər. Günün ikinci yarısında təhlükəsizliyinizi və əmlakınızın mühafizəsini təmin edin. Qidada sağlam rasionu unutmayın. İzafilikdən, ifratdan uzaq olun. Axşam saatlarında dostlarla maraqlı və yadda qalan görüş sevdiyiniz insanla təmas ola bilər. Oğlaq bürcü. Günün ilk yarısı ən əlverişli zamandır. Tapşırıqları vaxtında yerinə yetirin. Ötəliklərin reallaşdırılmasını gecikdirməyin.
Başqalarının sürekli məsləhətlərini qulaq ardına vuraraq fəal çalışın. Günün ikinci yarısında yeni layihənin icrasına başlayanda ilk addımlarınızı korrekt edin. Maliyyə problemlərinin həll variantını yəqinləşdirmədən irəliləmək asan deyil. Axşam saatları üçün məşğuliyyəti seçərkən mövcud vəziyyəti nəzərə alın. Dolça bürcü, bussuzluq etməyin. Qüvvənizə və potensialınıza qənaət edin. Emosional davranaraq hisslərin əsiri olmayın. Məntiqli addımlar atıb düşünülmüş qərarlar verin. Günün ikinci yarısında şəxsi münasibətlərdəki problemləri çözün. İşlərinizi başqalarına həvalə etmək çıxış yolu deyil. Dəyər verdiyiniz insanla təmasları intensivləşdirmək üçün aktiv olun. Təşəbbüsləriniz gərəkli nəticələr verəcək. Balıqlar bürcü, faydalı əlaqələrin sayını və çeşidini artırın. Nüfuzlu insanların dəstəyindən operativ şəkildə yararlanın. Qarışıq vəziyyətdə köməyə ehtiyacınız olacaq. İndiyədək dəfələrlə sınaqdan çıxmış metodlarla sadə, amma etibarlı vasitələr günün ikinci yarısında daha effektivdir. Yeni yolların aranmasını ertəliyin, axşam saatlarını ailənizdə keçirin. Yaxınlarınızı sevindirin.